Hamıya salam. Mobizen proqramı bizi hər yolda qoyduğuna görə əvvəlcə qədi ilə video çəkməyə ə, qərar verdim. Deməli, bu günkü videomuz əsasən olacaq Teams-də çox faydalı bir ə, funksiya haqqında. Deməli, müəllimlərin ən aktual problemi bu gün ondan ibarətdir ki, ən aktual problemimiz odur şagidlər dərs prosesində bir-birini dərsdən çıxardır, yəni toplantıdan atır və bir-birinin səsini bağlayır, səs səsinə alır. Yəni bunun qarşısını almaq üçün, bunun qarşısını almaq üçün müəllim bir tədbir görəsdir. O tədbir də bundan ibarətdir ki, ya dərs prosesində ayrı-ayrı uşaqların -ayrı bir-bir səsinə alacaqsınız, yəni səsini bağlayacaqsınız ya da ki dərsə qədər takvimdən bilirsiniz ki, hər bir dərsimizi takvimdən əlavə edirik. Hər dərsə əlavə eləyəndə bundan ötəri əlavə bir funksiya var. Bu amma ə, şeydə kompüterdə mümkündür. Telefonla istifadə edən muəllimlər üçün bu gün uşaqların bir-bir səsini nətərə, yəni bu funksiyanı nətər ala bilərlər? Uşaqların əlindən ki, yəni uşaqlar başqalarına mane olmasın, başqalarını qrupdan ata bilməsin. Yəni uşağı hər bir şagirdə iştiraklı olaraq əkləməlisiniz. Deməli, indi normal əvvəlcədən bizim planlaşdırılmış ə, nümunə qrup, yəni daha doğrusu özümün yaratdığım nümunə sinfi var. Bu sinifdə əvvəlcədən planladığım Ə, dərs nümunələri var. Ə, dərs nümunə, yəni o deməkdir, dərsini nümunədən ötürü ə, planlamışam. Deməli, indi burdan ə, dərs nümunələrindən katıla basırıq. Katıla basırıq. Ə, bu o deməkdir, artıq biz müəllim olaraq dərsə başlayırıq və sinifdəki bütün şəxslərə, indi katılıb basandan sonra sinifdəki bütün şəxslərə ə bildirim gedəcək əgər bildirmə aktivləşdirilsə. Zəng getməyəcək əgər telefonda döy, kompüterdə girərlərsə. Gördüyünüz kimi, kompüterdə artıq bildirim gəldi. Şəxsi dərimin birini kompüterdə aktivləşdirmişəm mən. Ə, bildirim bu formada gəlir. Yəni müəyyən müddət durur və gedir uşaqlar bu bildirimə cavab vermələri üçün oradan katıl düyməsinə basmalıdır və bu bildirim gedəndən sonra dərsə qoşula bilməzlərmi? Qoşula bilərlər. Aha, bildirim getdi, necə qoşula bilərlər dərsə? Deməli nümunə qrupundan, yəni uşaqların özü bilir ki, bu saatda hansı dərslər var. Məsələn, riyaziyyat yaza bilərik, riyaziyyat. Riyaziyyat dərsinin dərsinə daxil də olacaqlar saatına görə. Məsələn, bu saatda riyaziyyat dərsi. Və gördüyünüz kimi, burada artıq bizim ə video şəklimiz, video şəkli var və burada da var. Yazıb ki, şu anki toplantı. Deməli, əvvəlcədən bildirim də gedir ki, məsələn, dərs nümunə, belə bu formadakı müəlliminiz sizə toplantı ayırıb. Deməli, katıl düyməsindən basıb katıl düyməsindən artıq katılıb. Bu formada əvvəlcədən ə, biz bilirsiniz ki, bağlaya bilərik görüntümüzü ə, və səsimizi bağlaya bilərik və indi katıla basırıq. Artıq biz, artıq biz ə, gördüyünüz kimi başladıq dərsə və məndə məndə artıq 3 dənə şagird var. Dursun özümlə bərabər 3 insan dərslədir. Bunlardan biri Ummandı, biri Dəryadı. Ə, İndi biz sizlə ona baxacağıq ki, uşaqlar bir-birinin səsinə necə bağlayır. Dərliyinə mumanın səsi onsuz da bağlıdır. Yəni gəlin mumanın səsini biz açıq. Umman səsinə biz açdıqdan sonra kompüterdən görəy ummanın səsinə ummanın səsinə gördüyünüz kimi biz artıq açdıq. İndi Darya, əgər bizi eşidirsənsə, uymanın səsinə bağla. Darya. Aha, gördüyünüz kimi Darya artıq uymanın səsinə bağladı. Darya uyman səsinə bağladı, yəni Daryada bu funksiya var bağlaya bilir. İndi gəlin Dəryadan bu funksiyanı yox eləyək. Dərya bir də uymanın səsinə bağlaya bilməsin. Bundan ötəri keçirsiniz sağ üst tərəfdə olan düyməyə basırsınız. Burada sizə göstərir toplantıda kimlər var. Və əgər toplantıya qatılmayan uşaqlar varsa da onun da aşağı hissədə göstərilir. Deməli Dəryanın üstündə bir dəfə basırıq, Dərya adının üstündə belə bu formada şeylər gətirir. Deməli burdan biz toplantıdan kaldır basanda uşağı dərsdən çıxartmış oluruq. Toplan katılmızı yapba basırsınız siz. Deyir ki, bu kimlərin kimlərin içərisində paylaşa biləcəyin və ya digər istifadəçilər səssizə ala biləcəyin və ya kaldıra biləcəyin et etçilər. Yəni bu funksiyaları dərədən ala bilirsiz. Başqasının səsinə bağlaya bilməyəcək, başqasını dərsdən çıxarda bilməyəcək dəyişdirə basırsınız. A, artıq Dərya gördünüz kimi yazılır, katılımcı. Bu deməkdir ki, artıq Dərya başqasının səsinə bağlaya bilməyəcək, başqasını dərsdən çıxarda bilməyəcək. İndi gəlin Ümmanın belədə profilindən Dəryanın səsinə bağlayıq. Dəryanın üstünə gətirirlər çox asan bir şəkildə, uşaqlar. Burdan gördünüz kimi, katılımcının səsini kapat var. Katımızın səsini kapat eləyirlər. Dəriyanın səsi bağlanır. E, və indi gəlin Ummandan da həmin e, funksiyanı götürək. Eyni qayda ilə düyməyə basırsınız. Katılımcı yap. Dəyişdir. Artıq gördüyümüz kimi Dəriya da Umman da katılımcıdır. Bu o deməkdir ki, onlar bir-birinin səsini bağlaya bilməz, bir-birinin və sizin müəllimin ən əsası bir-birinizin və müəllimin səsinə bağlaya bilmişəklər və sadəcə öz səslərini açıp bağlaya biləcəklər. Sadəcə özlərinin profillərinə belədir, profillərində işləyə biləcəklər və burada da gördüyünüz kimi Omnana bir bildiriş gəldi. Katılımcısınız. Gördüyünüz kimi, katılımçu elədimə elədiyinlə əlaqədar bir bildiriş gəldi Omnana. Bundan əlavə mən sizlə Kaydı başlat düyməsini istəyirəm tanış eləyim. Kaydı başlat düyməsindən basdığımız zaman baxaq. Artıq burada Kayıt başlatılmaq üzrə yazılır gördüyünüz kimi. Bir müddət sonra ə bir müddət sonra qaydımız başladılır. Yəni sizin dərs prosesiniz, ola bilsin ki, hər hansı bir uşaq dərs prosesində iştirak eləyə bilmədi. Sonra giriş bu qayda, yəni bu videoya baxa biləcək, izləyə biləcək, baxacaq ki, dərsdə kim var idi, siz nə izah elədiniz, nə nə çəchtiniz, yeni dərs və sair. Eyni qayda ilə 3 nöqtədən basıb qaydı durdur eləyirsiniz və təxminən 15 dəqiqədən sonra həmin qrupum məsələn riyaziyyat dərsinədirsə də riyaziyyata riyaziyyat qrupunda orada artıq videomuz hazır formada olur. Deməli bundan əlavə 3 nöqtədən yenə basırıq. Yəni əslində telefonda funksiyalar çox azdır. Amma kompüterdə artıq o funksiya da əlavə olunub ki, siz ümumən dərsi sonlandıra bilərsiniz. Müəllim bağlayanda uşaqlar da da bağlanır, daha orada qaldılar, söhbət elədilər ya da nə bilmən, söhbət, yəni söhbəti bağla end meeting əlavə olunubdu. Amma kompüterdən o funksiya telefonda hələlik yoxdur. Deməli, gələn görüntüyü kapat. Bu bu barədə istəyirəm biraz danışım. Gələn görüntüyü kapat odur çu. Mə, Məsələn, uşaqlarınızın özü öz görüntülərini bağlaya bilmir. Elə bir ə, evlərinə qonaq gəldi və sizə mənsiniz ki, siz onu görəsiniz. Gələn görüntüyü kapatdan basanda artıq sizə gələn görüntülər, əgər hansınsa indi ikisinin də bağlıdır. E, videolar e, videoları, yəni görüntüləri bağlıdır. Ona görə görəmirik. Əgər bağlı olmasaydı, indi bağlanacaq idi. Gələn görüntüyü kapatdığıma görə daha görünməz idi. Bundan əlavə, e, burdan e, canlı alt yazıyı atbu elə də məsləhət görmürəm. İstifadə üçün əlverişli deyil. Əsasən ingilis dilində sizin danışdığınızı alt yazı olaraq verərəm amma başqa dərslərdə yox. Məni bəkləməyə alın o deməkdi, sələ işiniz var. 5 dəqiqəlikdir. Bundan basıb uşaqları əvvəlcədən xəbərdarlığı eləyin ki, gəlirəm ay uşaqlar. Ondan basıb bəkləməyə ala bilərsiniz. Yəni orada gözləyirlər, sonra geri əlavə yəni çıxıb girmək lazım gəlmir, bəkləməyə alırsınız uşaqları. Bir də paylaş var. Paylaşdan da fotoqrafdır, videodur, powerpointdir, ekranım ekranı paylaş. Ən gözəl və ən vacib məna görə hissəsi budur. Ekranı paylaş ə, paylaşa basdığınızda artıq onlar sizin ekranınızda nə var, onu görərlər. Yəni siz ekranı paylaşandan sonra, məsələn, ekranımı paylaşdım. Ekranı paylaşandan sonra izin istəyir, onu təsdiqləməlisiniz ki, izin ver. Ekranı paylaşdıqdan sonra siz artıq artıq onlar sizin ekranınızda nə var, onu görürlər və siz çıxıb Teams-dən, Teams-dən ayrılıb istənilən bir PowerPoint-də, istənilən bir Word-a aça bilərsiniz burada. Ə, adicə YouTube-dan bir video aça bilərsiniz. Uşaqlar o videoya izləyə bilərsiz məndən baravar gördüyümüz kimi ummanda artıq mənim ekranım görünür. Mən, mən nəyə girsəm, ummanda həmin həmin onu görürsüz. Məsələn, hər hansı bir şəkilmi, Word-də, PowerPoint-də, nə bilim, ə, nə istəsəniz uşaqlarla paylaşa bilərsiniz. Əvvəlcədən əlbəttə ki, telefonunuz da hazır formada olmalıdır. Ekranımı paylaşdan istifadə elverişlidir. Geri qaydanda timsə bilərsiniz yuxarıdan basırsınız ki, geri ə, sizə qayda. Daha düz görüntüyə danışığa qayıtmaq. Yəni sunuunu durdur var, gördüyünüz kimi. Bu o deməkdir, yəni ekran paylaşımını əyləyirsiniz. Bundan basanda artıq Ümman və Dərya mənim ekranımı görməyəcəklər. Normal, artıq bir-birlərinin şəkillərini görəcəklər. Əvv əvvəlki qayda ilə mənim də şəklim əgər video açıqdırsa. Bunun əlavə sizlə ə... Əlavə desən hamsını da danışdıq. Bu paylaşda əsas ə, video paylaş, fotoqraf paylaş, yəni burada fotoqrafı paylaşanda artıq hər bir uşaq görür bunu. PowerPoint paylaş çox ə, faydalı ə, bir ə, belə deyim funksiyadır. Əgər PowerPoint-dən istifadə edə bilirsənsə və PowerPoint-lə nə sə hazırlığı fürsənizdə telefonunuzda və ya kompüterinizdə. Bu qədər. Sizlə bu gün bunlar haqqında danışmaq istəyirdim ə جنə deyirəm. Əsas funksiyalar bunlardan ibarət idi. Uşaqlara burdan görə bilərsiz neçə uşaq iştirak edir və neçəsi iştirak etmir. İndi Dəriya sən ə, bağla çıx elə. Sən katılım. Yəni biz də çıxarda bilərik Dəriyə. Gəlin Dəriyə toplantıdan çıxardaq. Dəriyə toplantıdan çıxanda aşağıda görünür artıq Dəriyə toplantıda olmayan kişilərin arasında görünür. Deməli Dəriyə toplantıdan çıxardırıq. Toplantıdan çıx Dəriyə. Ordadur. Aha, toplantıdan çıxandan sonra Dəriyə ayrıca zəng edə bilərik. Yəni dəvət eləyə bilərik, bəlkə özü qoşula bilməyər Dəryanın. Nə armıx lazımdır onda? Dəriyə qatılma istəyi göndər. Ayrılıqda qatılma istəyi göndərə bilərik. Əgər uşaqların özləri gələ bilmirsə dərsə, hər birinə belə ayrı-ayrılıq katılma istəyi göndərə bilərsiniz. Burdan başqa birini də əlavə edəyərsiniz söhbətə, amma əsasən lazım deyil. Dəriyə siz şu anda məşğul, yəni dəriyə bizim zəngimizi açmır. Bu onu göstərir və siz istəsəniz bir də eləyə bilərsiniz. Deməli, bu qaydı ilə əlimdən gəldiyi qədər sizi tanış elədim funksiyalarından. Demək istədiyim bu qədər idi. Sağ olun diqqətiniz üçün.